Haradasa ikinci, üçüncü günler olardı və materialı oxuyub gəlmişəm və düşünürəm ki, ya müəllim bizə o materialdan suallar verəcək, biz o suallara cavab verəcək ya da kimsə çıxıb dərsi danışacaq və biz də qulaq asacağıq. Çünki mən başqa bir alternativ görməmişəm. Müəllim auditoriyaya daxil oldu, auditoriyanı salamladı, sonra monitorda suallar meydana gəldi. Müəllim dedi ki, komanda 1 bu otağa gedir, komanda 2 bu otağa gedir, komanda 3 bu otağa gedir və siz 35 dəqiqədən sonra yenidən biz bu auditoriyada görüşəcəyik və təsadüfi seçilmiş komandalardan biri bu günləri prezentasiya eləyəcək. Və birdən-birə hamı, yəni bir canlanma yarandı, hamı deyilən otaqlara getməyə başladı və mən də belə çaşıb qalmışam ki, nə baş verdi. Və həmin müddətdə hələ pandemiya bitməmişdi, hamı maskadaydı. Heç kimi tanımaq olmurdu və sadəcə bir qızın adı Crystal idi deyə yadımda qalmışdı və xoşbəxtlikdən o qız mənim komandamdaydı. Sadəcə o qızı izlədim ki, o qız hara gedir, mən də onun arxasınca getdim. Deyilən otağa gəldik. Otağa gələn kimi mənim bütün komanda yoldaşlarım notebooklarını açdılar və hər kəs başladı məsuliyyətlərin bölgüsünü aparmağa. Biri dedi, mən slaytları hazırlayacağım, biri dedi, mən qeydləri götürəcəm, biri dedi, mən materialı yaxşı oxumuşam, o suallara cavabı mən verəcəm. Və bunlar bu məsuliyyətlərin bölgüsünü apardığı müddətdə mən fikirləşirəm ki, mən bu qapıdan necə çıxım gedim ki, heç kimin xəbəri olmasın. Çünki həqiqədən heç nə başa düşmürəm. Dediyim kimi, hamı artıq bölüşdürdü və nəzərlər yönəldi mənə. Mən də zarafatla dedim ki, mən də sizə qulaq asacağım. Thank you so much. Thank you for coming. Congratulations. Thank you so much. And good luck. And thank you. Keep in touch. We'll be, oh, absolutely. We'll be here always. Okay. Thank you so much. Mən Günay Abbasova. Bugün etibarilə Şimali Karolina Universitetinin Səhiyyənin İdarə Edilməsi Proqramının master müəlliməyəm. Dörd il bundan əvvəl Amerikaya ilk köçdüyümüzdə həkim-pediatr olaraq köçmüşdüm. Bir müddət Virginiyada xəstəxana təcrübəsi yaşadıqdan sonra anladım ki, səhiyyənin idarə edilməsi ixtisası kifayət qədər tələb olunan ixtisasdır Amerikada və belə qərara gəldim ki, bu sahə üzrə təhsilimi alım və seçimlərimdən də biri əlbəttə ki, Amerikada reytinglərdə çox yüksək pillələri bölüşən və ilk ictimai universiteti olan Şimali Karolina Universiteti oldu. Ümumiyyətlə, Amerikada master təhsili deyərdim ki, çətindir. Və mənim üçün bu iki qat çətin oldu. Çünki aradan yəni, uzun müddət vaxt keçmişdi mənim universiteti bitirməyimdən. Universiteti 2010-cu ildə bitirmişdim və 11 il vaxt keçmişdi. Digər tərəfdən tamamilə fərqli bir sistemə düşmüşdüm. Yəni, bu istər müəllimlərin dərs keçmə metodu olsun, istər tələbələrin dərs öyrənmə metodu olsun, tamamilə fərqli idi. Və mən sizə deyim ki, mən universitetə başlayandan sonra ilk 2-3 həftəni nəyin, harda, necə olduğunu öyrənməyə keçdi. Ana fəlsəfə oldu ki, sən bu proqramda maksimum götürə biləcəyini götürəsən. Yəni, bütün müəllimlərin burada əsas, yəni, strukturu təyin edərkən, biz onu dərsin sonunda, yəni o dərsi keçib qutarandan sonra başa düşürdük ki, bu müəllimlərin bizə yəni, verdiyi mesaj o idi ki, qiymət də yüksək də ala bilərsiniz, aşağı da ala bilərsiniz, bunlar heç bir önəmli deyil. Əsas önəmli olan maksimum götürə biləcəyinizi götürəsiniz. Yəni, imtihanlar da sırf struktur ona görə uyğunlaşdırır. Məsələn, bizdə imtihanlar open book, open note bu imtihandır. Yəni, istədiyin vaxt aç kitaba bax. Yəni, əsas odur, sən o suala cavab ver və suala cavab verəndə artıq sən o sualda şeyin, yəni materialın oxumuş olursan. Məsələn, biz proqrama başlayanda birdən-birə analitik, riyazi ağırlıqlı proqramlar o dərslər birdən-birə üstümüzə belə deyək də yağdı. Və hamısı eyni vaxtda oldu və biz
program direktorumuza yaxınlaşıb deyəndə ki, olardımı ki, biz yəni bu dərsləri bərabər böləsiniz 4 semestr boyunca. O bizə belə bir şey dedi ki, siz hamınız xəstəxana idarə etməsinə iddialı olan adamlarsınız. Və siz xəstəxana idarə etməsi sahəsinə keçəndə, işə keçəndə sizin üzərinizə birdən-birə bir neçə problem veriləcək. Və siz ona görə də bir anda, eyni anda bir neçə problemi həll eləməli olmalısınız. Yəni, ona artıq öyrəşməli olmalısınız. Yəni, o dərsin strukturunu ona görə birdən-birə belə çətin dərsləri birdən-birə bizə vermişlər ki, yəni, bir mütəxəssis kimi bizi o eyni anda bir neçə problemi həll eləməyə öyrətsinlər. Çətindir, çünki sən həm çoxlu material var oxumalı, həm hər bir dərsin özünün tapşırıqları var, testləri var, midterm dediyimiz imtihanlar var, son imtihanlar var. Və bunlar hamısı bir anda, yəni bir təzyiq, psixoloji təzyiq yaradır insanda. Sənin elə bir çiyinlərində bir yük var ki, sən daim nəsə etməlisən. Və bu da insanda bir tənhalıq duyğusu yaradır. Çünki o materialın qarşısında sən təksən, bunun öhdəsindən sən tək gəlməlisən. Həmin o dediyim o birinci semestr ərzində bizə müəllimlər birə-bir görüşlər təyin eləməyə başladı. Və o birə-bir görüşlərdən birinə mən yazıldım. Həmin qadın öz işinin çox belə samballı mütəxəssisi bir adam idi. İstər Obama administrasiyası olsun, istər ondan sonraki prezidentlərin dönəmində səhiyyə qanunlarının qəbul olmasında birbaşa iştirak eləmiş qadın idi. Və o mənlə söhbətdə dedi ki, bir şərtimiz var ki, biz dərs barədə heç nə danışmayacaq. O öz ailəsindən danışdı, mən öz ailəmdən danışdım və həmin o söhbətdən sonra, o söhbətdən çıxandan sonra məndə belə bir duyğu yarandı ki, yox, mən tək deyiləm. Mən istənilən halda bu, yəni dərsə başladığım müddətdə bitirənə qədər mənim yaxınlaşıb öz problemimi deyəcək və o problemi həll eləyə biləcək bir adam var. Bu özü çox böyük bir tələbə üçün çox böyük bir köməkdir. Və sizə deyim ki, bu 2 il ərzində bizim bütün müəllimlərimiz bu duyğunu bizə keçirə bildilər. Yəni bu müəllimlər burada bizə sadəcə dərs demək üçün burada deyildilər. Onlar bizə həm də bir dəstəkçi kimi buradaydılar. Və mən sizə deyim ki, o həmin o ağırlığı bəlkə də o müəllimlərin o bizə verdiyi o hissin sayəsində biz başa vura bildik. Amerikada bütün universitetlər, istər dövlət universitetləri olsun, istər özəl universitetləri olsun, təhsil pulludur və siz əlbəttə ki, öz təhsilinizi özünüz ödəməlisiniz. Amma həm də universitetin özünün verdiyi təqaüd proqramları da var. Və birinci semestrin sonunda qiymətlərin yaxşıdırsa, yaxşı akademik nəticə göstəribsənsə, universitet sənə müəyyən, ikinci artıq semestrdə sənə müəyyən pul mükafatları verir. Və bu bir tələbə üçün çox böyük bir motivasiyadır ki, növbəti semestrdə qiymətlərimi biraz da yaxşı eləyim ki, yəni o istər-istəməz yəni təhsilin puluna bir qədər yəni kömək də demək olar. Məsələn, mənim bəzi qrup yoldaşlarım var idi ki, onlar fəxrlə deyirdilər ki, mən birinci nəsil universitet oxuyanam. Yəni onların ata-anası universitet oxumayıb və o indi universitet məzunu olmağı ilə fəxr eləyirdi. Bu, mənim üçün bir təəccüblü bir fakt idi ki, bu necə ola bilər ki, yəni sən birinci nəsil universitet oxumağından fəxr eləyə biləsən. Amerikada o təhsil pulunu qarşılamaq elə də asan deyil və ona görə də ailələr müəyyən çətinliklərlə üzləşirlər. O baxımdan, bəli, immigrant olaraq gəldim və federal, belə deyək, hökumətin verdiyi yəni o proqramdan, borc proqramından yararlandım. Orada da müəyyən şərtlər var. Yəni sənin işlədiyin müddət ərzində əmək haqqın müəyyən limitdə olmalıdır və s. Ona uyğun olaraq sənə hansısa məbləğdə pul verirlər. Xoşbəxtlikdən ondan yararlana bildim. Əks halda əlbəttə ki, yəni bu təhsil haqqının qarşılanması bir qədər çətin məsələdir. Hələ semestrə başlamamışdan əvvəl universitet təhsil haqqının belə bir 1/4-ünü belə deyək, şöbə mükafatı kimi belə deyək, köçürdü hesabıma. Bunu da bir həvəsləndirici mükafat kimi ki, yəni akademik fəaliyyətə, yəni akademik təhsilə başlayırsınızmı, yeni akademik mərhələ başlayır, bu sizin üçün bir həvəsləndirici bir şey olsun. Əgər master təhsili almaq istəyirsinizsə, və deyək ki, mənim proqramda, oxuduğum proqramın master təhsili bir semestri üçün
Hardasa 17-20 min dollar arasında dəyişir. Bu il ərzində 34-40 min dollar arası edir təhsil müddəti və o da asılıdır sizin ştat, əgər həmin ştatın sakinisizsə, bu təhsil haqqı bir qədər iki qat belə deyək, fərq eləyir. Məsələn, həmin ştatın, ştatda yaşayan sakinsinizsə, bu bir semestr üçün hardasa 10 min, 12 min dollar arası eləyəcək. Hətta universitet, yəni dərslər başlamazdan əvvəl bir müsabiqə elan eləyir ki, bu müsabiqədə əgər qalib gəlsə, sizin təhsil haqqınız yarıba-yarı hesablanacaq, bəzi güzəştlər veriləcək və s. Kenai Abiso, Robbie Bynum. Universitetə başlayan kimi ilk günlərindən artıq burada professional inkişaf şöbəsi var və o şöbənin belə deyək, müdürü bizimlə mütəmadi görüşlər keçirdi. Birə-bir görüşlər keçirir və hər kəsin individual, yəni kim hara gedəcək, kimin marağı haradır, planları nədir, yaxın, yəni bitirəndən sonra planları nədir, ona uyğun artıq bir yol xəritəsi çizilir. Və ona uyğun artıq səni müəyyən insanlarla görüşdürürlər, müəyyən insanlarla sənin əlaqələrini yaradırlar. Və universitet bir tələbənin universiteti bitirəndən sonraki karyerası üçün artıq ilk gündən fəaliyyətə başlayır. Və səhiyyənin idarə edilməsi sahəsində əslində mən gələnə qədər düşünürdüm ki, bilirdim imkanlar nədir. Amma bu proqramdan sonra başa düşdüm ki, əslində imkanlar daha genişdir. Yəni, siz bir fellowship eləyə bilərsiniz, hansı ki, xəstəxana idarə etməsində siz bir işçi kimi çalışırsınız və o fellowship sizə böyük bir qapılar aça bilər. Sadəcə olaraq o fellowship heç bir iş təcrübəsi olmayan insanlar üçün daha əlverişlidir, heç bir xəstəxana mühitində olmayan insanlar üçün belə deyək, daha faydalıdır və oradan artıq tramplin kimi istifadə edib növbəti, karyerlərinin növbəti belə deyək, pilələrinə keçirlər. Bundan başqa səhiyyə konsaltingi deyilən bir sahə var ki, bu Amerikada çox inkişaf eləmiş bir sahədir. Bildiyimiz kimi Amerika səhiyyəsi çox geniş, çox şaxəli bir deməli sistemdir. Və səhiyyə konsaltingini işləyən şəxslər də həm böyük belə deyək, informasiya belə deyək, məkanına daxil olurlar, həm də böyük təcrübə əldə edirlər. Sadəcə olaraq konsaltinqə bir qədər analitik, data və s. Məsələlərlə işləməyi sevən insanlar üçün daha belə deyək, cəlb edici sahədir. Mən isə xəstəxana administrasiyasında işləməyi hədəfləmişəm və xəstəxana belə deyək, mühitində olmağı hədəfləyirəm. Və bu iki il ərzində görüşdüyüm insanlarla, xəstəxana idarə etməsinin müxtəlif sahələrində çalışan şəxslərlə görüşümdən sonra belə bir şey artıq mənə bu reallıq aydın oldu ki, mən çox çətin bir sahəyə girmişəm. Başa düşdüm ki, mən bu yəni, ölkədə doğulub böyüyən və bu sistemin yetirməsi olan, yəni bütün təhsilini, təcrübəsini bu sistemdə alan neçə illik təcrübəyə malik şəxslərlə bərabər rəqabətə girirəm. Burada Amerikada işə almaq məsələsində ümumiyyətlə hər kəsin diqqət elədiyi bir məqam var, networking. Və hətta belə bir şey deyirlər ki, your network is your net worth. Yəni, sənin nə qədər yəni, əlaqə qurduğun adamlar sənin belə deyək, var dövlətindir. Bu işə alma prosesində çox vacib bir məqamdır. Ona görə də bizim bütün bu iki illik təhsil müddəti ərzində ən çox da ona çalışırlar ki, biz mümkün qədər daha çox insanlarla əlaqə qurub, daha çox insanlarla söhbət edə bilək, onlarla daha çox münasibət yarada bilək. Bir şey misal çəkə bilərəm. Biz birinci il və ikinci il arasında 3 ay ərzində bir hər hansı bir xəstəxanada internship keçməliydik. Və bu internshipdə işə alma prosesi kimi idi. Biz ərizəmizi göndərirdik, intervyular olurdu. Və o intervyu prosesindən sonra biz təklif alırıq, iş təklif alırdıq. Və mən sizə deyim ki, eyni xəstəxananın eyni şöbəsinə
bir neçə nəfər müraciət eləmişdi mənim qrupumdan. Və belə deyək, mənim qrup yoldaşımın yarım saada aldığı intervyunu mən 3 günə aldım. Yəni 3 gün mənimlə dalbadal intervyu elədilər və ondan sonra mən o internship təklifini aldım. Bu ölkədə böyüyüb yaşayan, bu ölkənin təhsilini alan, bu sistemin yetirməsi olan insanlar əlbəttə ki, daha rahat iş tapırlar. Amma mənim kimi belə deyək, immigrantlar isə bir qədər çətinliklərlə üzləşirlər, amma yenə də mümkündür. 3 günə də alsaz intervyunu, 3 günə də alsaz iş təklifini, bu mümkündür. Bu ən azından öz kadrına, öz vətəndaşına daha böyük önəm vermək və daha çox önə çəkmək məqsədi daşıyır. Əlbəttə ki, bizim gəldiyimiz ölkələrdə daha çox xaricdən gələn mütəxəssislərə daha çox önəm verirlər. Çox təəssüflə bunu qeyd eləmək lazımdır. Amma yəni məsələnin bu birisi tərəfindən baxanda əlbəttə ki, mən bir tərəfdən də təqdir edirdim ki, yəni öz vətəndaşlarını daha irəli çəkməyi düşünürlər. Amerikada bilirik ki, bir ianə mədəniyyəti var. Bu tanınmış iş adamları, aktyorlar, müğənnilər xəstəxanalara, universitetlərə, elmi tədqiqat mərkəzlərinə pul köçürmələri edirlər. Məsələn, bizim universitetin mən oxuduğum məktəbi Gillings School of Global Public Health adlanır. Çünki 2008-ci ildə Dennis Gillings adlı bir şəxs, yəni bir vaxtlar universitetdə dərs demiş, indi isə böyük bir iş adamı olan bir şəxs universitetə 50 milyon dollar pul bağışladı. Və ondan sonra universitetin həmin bu məktəbi onun adına adlandırılıb. Bundan da əlavə, universitet hər il bir gün elan edir və o gün ərzində universiteti bitirən məzunlar universitetin hesabına pul köçürmələri edirlər müəyyən məbləğdə. Məsələn, bu il elan olunan həmin gün ərzində universitetin hesabına 11 milyon dollar pul yığıldı. Və mən bunu oxuyandan sonra düşündüm ki, bir məzun nə üçün maraqlı olsun universitetin hesabına pul köçürməkdə? Və cavablarım da bu oldu ki, bu universitet, mən öz oxuduğum universiteti götürürəm, mənə təkcə çox mükəmməl təhsil vermədi. Universitet mənə böyük networking imkanı verdi. Yəni, istər Şimali Karolinada olsun, istər Virginiyada olsun, xəstəxana idarə etməsində müxtəlif vəzifələrdə işləyən insanlara birbaşa çıxış imkanı verdi. Və tələbə düşünür ki, mən də universiteti bitirəndən sonra, mən də kariyeramın müəyyən bir pilləsinə gəlib çatandan sonra universitetə o pul köçürməsini eləyim ki, məndən sonra gələn tələbələr də o imkanlardan, yəni universitet o imkanları ona yenidən yarada bilsin. Yəni, bu Amerikada universitetlərin uğurunun kökündə dayanan şey də burdur. Çünki universitetlər tələbənin həyatına uzun vadəli, belə deyək, investisiyalar qoyurlar. Tələbə universitetdə oxuduğu müddət ərzində daima universitetin qəbul etdiyi bütün qərarlarda iştirak edir. Yəni, aktiv şəkildə universitet həmin bütün tələbələri o qərar qəbul etmə prosesinə cəlb edir. Məsələn, biz ikinci il tələbələri universitetə qəbul olan, yəni ərizə verən və qəbul olmaq istəyən tələbələrin intervyu prosesində iştirak edirdik. Bir tələbə və bir professor olurdu və biz sonradan o universitet, yəni o tələbənin müsahibəsindən sonra biz professorla müzakirə aparırdıq. Tələbənin hansı güclü tərəfləri var idi, zəif tərəfləri var idi. Onu müzakirə edib qərar qəbul edirdik. Sonra bu yaxınlarda maliyyə dərsi demək üçün bir professor axtarılır və 3 namizəd var. O 3 namizədlə bütün tələbələri görüşdürdülər. Biz onlarla bir yerdə nahar elədik və ondan sonra bizə bir sorğu göndərildi ki, sizcə hansı müəllim daha belə deyək, bu vəzifə üçün daha layiqdir. Yəni, dediyim kimi, bütün istər tələbə qəbulu olsun, istər professorların işə qəbulu olsun, fərqi yoxdur. Yəni, universitetin verdiyi bütün qərarlarda tələbə birbaşa iştirak edir və universitet bunu özü tələbəni buna cəlb edir. Çox təəssüflər olsun ki, qərarların bizim iradəmizdən kənarda
qəbul olunduğu bir ölkədən gələn bir tələbə olaraq bunu yaşamaq əlbəttə ki, çox böyük bir təcrübə idi və gözəl bir təcrübə idi. Şimali Karolina Universitetinin İctimai Səhiyyə Məktəbini bitirən, məndən əvvəl doktor Emilia Hüseynova 2020-ci ildə məzun olub buradan. Mən isə 2023-cü ildə məzun oluram. Başqa bir elə bir Azərbaycanlı tanımırıq və ümid edirəm ki, bundan sonra artıq Azərbaycanlı tələbələrin sayı çoxalacaq və çox istəyərdim ki, Şimali Karolina Universitetində oxuyan Azərbaycanlı tələbələrin bir networkingini yarada bilək ki, bizdən sonra gələn tələbələrə də biz cığır açaq, yol açaq, onlara kömək edə bilək.